بسم الله الله أكبر الحمد لله رب العالمين بسم الله الله أكبر الحمد لله رب العالمين بسم الله. Bağışlayan və mehriban Allahın adı ilə. Bugünkü mövzumuz hicabla bağlı şəri sualların cavablarıdır. Sual: Qadınların bir çoxunun fərqli hicabları vardır. Bilmək istəyirik ki, qadınların hicabı necə olmalıdır? Cavab: Qadınlar üzlərindən dəstəmazda vacib miqdarda yuyulan miqdar və əllərinin barmaqlarının ucundan biləyə kimi olan miqdardan başqa bütün bədən üzvlərini naməhrəmdən örtməlidirlər. Sual: Xanımlar arasında yayılmış məşhur hicab örtmə üsullarından biri də örpəyin altında saçları toplayarkən bilmədən yaxud qəsdlə hündür formada yığmasıdır. Bunun şəri hökmü nədir? Cavab: Örpəyin altından saçı qaldırmağın bir manesi yoxdur, lakin diqqət cəlb edəcək dərəcədə hündür olarsa, caiz deyildir. Sual: Ata-ananın buluq həddinə çatmış övladlarına hicaba riayət etməyə vadar edə bilmək haqları varmı? Cavab: Haqları vardır, amma bu işdə vurmaq və onun kimi metodlardan istifadə edə bilməzlər. Sual: Kişi həyat yoldaşına məcburən hicab bağlatdıra bilərmi? Cavab: İslam nöqteyi nəzərindən kişi həyat yoldaşına məcburən hicab bağlatdıra bilməz. Lakin hər bir müsəlmana başqalarına yaxşı işlərə dəvət edib pis işlərdən çəkindirmək vacibdir. Bu istiqamətdə kişi təbii ki, hamıdan əvvəl öz həyat yoldaşını dəlillərə əsaslanaraq hicaba dəvət etməli, bu işi müsbət təsir göstərəcək yol və vasitələrdən istifadə etməlidir. Sual: Hicablı qadınların bir qismi adətən boğazlarını örtdükləri halda çənələrini və çənə altı nahiyəsini açıq qoyurlar. Şəriətdə buna icazə verilirmi? Ümumiyyətlə, üzün örtülməsi vacib olmayan hissələri hansılardır? Cavab: Qulaqlar üz nahiyəsi hesab olunmur və onları örtmək vacibdir. Çənə üzdən hesab olunur və üzün zahirində qalan miqdarını örtmək lazım deyil, amma çənənin alt hissəsi örtülməlidir. Sual: Qadınların hicab, şalvar, köynək kimi paltarlarda təkcə qara rəng seçməsi vacibdirmi? Cavab: Qadının paltarının rəng, forma və tikiliş keyfiyyəti, modeli, başqalarının nəzərini cəlb etdiyi, onu geyinənin barmaqla göstərildiyi hallardan başqa, onu geyinməyin eybi yoxdur. Sual: Mən hicab örtmək istəyirəm, amma ata-anam buna icazə vermir sözünün şəri hökmü nədir? Cavab: Hicab qadınlara Allah Taalanın vacib buyurduğu əməllərdəndir. Hicab məsələsində heç kimdən itayət etmək olmaz, hətta ata-ana olsa belə. Sual: Hicablı qadın toyda oynaya bilərmi? Cavab: Qadının hicablı olub-olmamasından asılı olmayaraq haram və günahdır. Sual: Hicablı qadın kimlərin yanında hicablarına riayət etməyə bilərlər? Cavab: Qadın ona məhrəm olanların yanında hicaba riayət etməyə bilər. Qadın üçün məhrəm olanlar atası, atasının və anasının atası və hər nə qədər yuxarı getsə, qardaşı və qardaşının oğlu, qardaşı oğlunun oğlu və hər nə qədər aşağı getsə, bacısının oğlu, bacısı oğlunun oğlu və hər nə qədər aşağı getsə, öz oğlu və oğlunun oğlu, hər nə qədər aşağı getsə, əmsi və dayısı, ata və anasının əmiləri və dayıları, əri və ərinin atası. Sual: Hicablı qadının şalvarın üstündən geydiyi geyimin uzunluğunun şəri miqdarı nə qədərdir? Cavab: Hicablı qadının şalvarın üstündən geyindiyi geyim dizdən yuxarı olmasa daha yaxşıdır. Sual: Hicablı qadının kosmetik vasitələrdən istifadə etməsi düzgündürmü? Cavab: Kosmetika bilinməyəcək həddə olmalıdır. Bu hökm məkanına görə dəyişir. Yəni, məkandan asılı olaraq həmin cəmiyyətin nəzərində zinət hesab edilən kosmetika icazəli deyil. Baxan şəxs bu qadın bəzənib deyə düşünməməli həddində olarsa caizdir. Sual:
Hicablı qadının rəngli hicablardan istifadə etməsi düzgündürmü? Cavab: Qadın üçün rəng məhdudiyyəti qoyulmayıb. İstənilən rəngdə geyinə bilər, lakin rənglər həddindən artıq cəzb edici və göz qamaşdıran olmamalıdır. Əziz xanımlar, şəri hökmlərlə bağlı hər hansı sualınız olarsa, aşağıda göstərilən Müslim Medianın Facebook səhifəsinə göndərə bilərsiniz.